Azərbaycanda terror təhlükəsinə qarşı böyük iş görülür. Burada xüsusi xidmət orqanlarının işini qeyd etmək lazımdır. Regionda hərbi siyasi vəziyyət mövzusunda keçirilən dəyirmi masada politoloq Abdul Nağıyev belə deyib. Bildirib ki, terror təşkilatları öz niyyətlərinə çatmaq üçün din faktorundan istifadə edərək əsasən bu sahədə az məlumatlı gənclərdən istifadə etməyə çalışırlar. Bu istiqamətdə ən vacib məsələ qabaqlayıcı tədbirlərin görülməsidir. Terrorçuları gözləmək lazım deyil. Əksinə, onlarla hər hansı əlaqədə olan insanların sayını azaltmaq lazımdır. Azərbaycanda gənclər arasında böyük profilaktik işlər görülür. Çünki bizim gənclərimizin inkişaf istiqaməti, misal üçün, Şimali Qafqazda yaşayan gənclərdən çox fərqlənir. Bu istiqamətin inkişafı dövlət orqanlarının gənclərlə gördüyü iş daha geniş və iri miqyaslıdır. Politoloq Rasim Ağayev bildirib ki, Azərbaycan xalqı sülh sevərdir və onun təfəkküründə terrorçuluğa meyillik yoxdur. Ermənilər bizə qarşı terror aktları həyata keçirsələr də, hərbi təcavüz edib torpaqlarımızı işğal etsələr də, Azərbaycanda bir dənə də olsun ekstremist təşkilat yaranmayıb. Bu təfəkkürdür. Çünki Azərbaycanlı Allaha və ədalətə inanır. Terrorla mübarizə uğurla həyata keçirilir deyən politoloq Arzu Nağıyev bildirib ki, görülən tədbirlər nəticəsində son zamanlar əvvəlki illərlə müqayisədə ekstremist təşkilatlardan sadəcə kiçik təhdidlər olur. Onların ən böyüyü Şimali Qafqazdan Rusiya ilə sərhəddən gəlir, amma bu təhlükənin də qarşısı uğurla alınır. Orxan Məmmədov, Elman Nəbiyev, CBC.